Atəşkəsin qüvvədə olduğu vaxt belə bölgədə sülhdən əsər əlamət yox idi. Döyüşlərin səhnə olduğu Ukraynanın şərqi Slavyansk şəhərinin sakinləri günahı Kiyevin üzərinə atır. Hanı barışıq? Bu barışıqdırmı? Poroshenko və onun yeni hökuməti baş verənləri insanların öldüyünü görmürmü? Lakin atəşkəsə başlamazdan əvvəl NATO generalı Filip Bridlov Rusiyanın atəşkəsə əməl edəcəyinə şübhə ilə yanaşırdı. Biz münaqişənin davam etdiyini, şərq sərhədlərində münaqişəyə dəstək görürük. Hələ ki, biz heç bir dəyişikliklik görmürük və buna görə də ehtiyatlı olmalıyıq. General Filip Bridlov deyir ki, Rusiyanın 7 batalyonu və kiçik hərbi dəstələri hələ də Ukrayna sərhədlərində qalmaqda davam edir. Sərhəd boyu müxtəlif tipli və müxtəlif qabiliyyətli qüvvə var. Kəmi bir neçə həftə əvvəl NATO PEK vasitəsilə çəkilən şəkilləri nümayiş etdirmişdi. Bu şəkillərdə Rusiyanın 10 tankının Ukrayna sərhəddindən 75 kilometr məsafədə olduğu, 3 tankının isə artıq sərhədi keçdiyi görünür. General Bridlov Ukraynanın hərbi vertolyotunu vurmaq üçün Rusiya silahlarından istifadə edildiyini də istisna etmir. General Bridlov Rusiya qeyri-adi hərbçilərinin Ukraynanın şərqində çox fəal olduğu barədə də xəbərdarlıq edib. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.